Cünbəcün gözəlləşən və inkişaf edən Sumqayıtda geniş miqyaslı abaddlıq quruculuq işləri aparılır. Yeni inzibati binalar, müxtəlif təyinatlı sosial obyektlər, xidmət və istirahət mərkəzləri, parklar istifadəyə verilir. Bütün bunlar insanların rifah halının yüksəlməsinə, yaşayış şəraitinin daha da yaxşılaşmasına xidmət edir. Sumqayıt şəhər icra hakimiyyəti də dinamik yüksəliş üçün bütün zəruri tədbirləri həyata keçirməyə, ölkədəki inkişaf prosesinə layiqli töhfəsini verməyə çalışır. Geniş quruculuq tədbirləri çərçivəsində yeni parkların salınmasına, köhnələrinin isə əsaslı şəkildə qurulmasına xüsusi ilə diqqət yetirilir. Elə bunun nəticəsidir ki, Nəsimi adına Mədəniyyət və İstirahət parkında sakinlərin və qonaqların istirahəti üçün lazımi şərait yaradılıb. Burada geniş abadlıq quruculuq işləri yüksək zövqlə həyata keçirilib. Ərazidə Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyi ilə əməkdaşları tərəfindən yerli şəraitə uyğun müxtəlif ağaclar əkilir. Parkda əvvəllər mövcud olan ağaclara xüsusi qulluq göstərilir. Torpaq qatının hamarlanması və ağacların budanması prosesi də uğurla həyata keçirilir. Elvin Qudratov, Şəmslan Fikrətli, Elbrus İsmayilov, Dünya TV